fabriklərdən çıxan toz havanın keyfiyyətinə necə təsir göstərir? Uşaqları və yaşlı əhalini həmin ərazidən köçürdürlər. Sizcə onların gördükləri dumandır, yoxsa zavodun tüstüləri? Müasir olduqca öz səhhətimizə ziyan veririk. Biz zavodların zərərli tüstülərinə dözməliyik, yoxsa təmiz havanı qorumaq üçün yeni yollar axtarışına çıxmalıyıq? İnsanların sağlamlığını düşünməliyəm. Salam dostlar. Zavodlar çox vaxt inkişafın simvolu kimi göstərilir. Amma bəzən zavodların tüstüləri kəndlərin üzərinə qara kölgə salır. Bu qara kölgə nədir? Düzdür ki, iş yerləri açılır, amma havaya, suya, hətta səs-küyə də iş verilir. Yəqin ki, xəbəriniz var. Bugünkü mövzumuzda zavodların təbiətə təsirlərindən həm söhbət açacağıq, həm də səbəb və nəticələri qeyd edəcəyik. Verilişimizin daimi qonağı Vəfa xanım Qasımovadır. Salam Vəfa müəllimə. Salam Əli. Agrosparkın efirində zavodun tüstüsü, kəndin dumanı. Vəfa müəllimə, zavodların tüstüləri elə qalxır ki, bəzən hətta düşünürəm ki, şəhər cəmaatı və yaxud da ümumiyyətlə insanlar səhər durarkən dumanla dəyişik salırlar. Sizcə onların gördükləri dumandır, yoxsa zavodun tüstüləri? Çox sağ ol Əli suala görə. Ümumiyyətlə havanın çirklənməsinin müxtəlif səbəbləri var. O cümlədən də zavod və fabriklərin tüstüləri ətraf mühitə yayılıb havanın çirklənməsinə səbəb olmasıdır. Burada bir çox məsələlər var ki, ümumiyyətlə əhali tərəfindən mənfi qarşılanır. Yəni istər çirkləndirici maddələr, tullantılar, məişət tullantıları və bir çox zavodlardan və fabriklərdən qalıq olaraq ətraf mühitə, hətta torpağa da ziyanı var. Və bunu nəzərə alaraq zavodların və fabriklərin ayrıca insanların yaşayış məntəqələrindən çox uzaq ərazilərdə yerləşməsi olmalıdır. Orada müəyyən bir məsafə varmı ki, yəni nə qədər uzaqlıqda olmalıdır? Bəli. Yaşayış məntəqələri minimum 10 kilometr zavodlardan, fabriklərdən, elektrik stansiyalardan uzaq olmalıdır. Onun da səbəbləri var. Nəyə görə? Səbəblər müxtəlifdir. Ən birinci səbəb insanların həmin fabriklərin və zavodların yaxınlığında yaşayış məntəqələrinin salınması insan orqanizminə ekoloji baxımdan böyük zərbə vurur. Bu həm zavodların və fabriklərin səsi bu baxımdan ekoloji zərbə vurur insan orqanizminə. Digər tərəfdən isə zavodların və fabriklərin tullantıları torpağa yayılır və torpaqdan da sulara qarışır və birbaşa insan orqanizminə daxil olur və insanlarda müxtəlif xəstəliklər yaranır. Bəli. Əgər statistikaya baxsaq, ən çox insanlarda xəstəliklər yaşayış məntəqələrindən asılı olaraq dəyişir. Ekoloji monitorinq çərçivəsində həmin yaşayış məntəqələrə baxanda əgər hər ailədə 2-3 ailə üzvləri eyni xəstəliklərə tutulsa əgər, deməli ətraf mühitdə baş verən proseslərlə əlaqədardır. Bu da çox ciddi məsələdir. Ən qlobal ekoloji problemlərdən biridir. Biz bilirik ki, fabriklərdən və zavodlardan çıxan qoxular bəzən elə ekzotik olur ki, kənd cəmaatı və yaxud da şəhər cəmaatı olsun, ümumi insanlıq parfümeriya açmağa çalışır. Yenə dırnaqarası deyirəm. Yaxşı, bu həmin o ekzotik qoxuların insan sağlamlığına hansı ziyanları var? Çox sağ ol Əli. Əslində bu qoxuların təkcə zavod və fabriklərin qoxuları deyil, adi restoran, kafelerin düzgün istifadə olunmayan şəraitində biz həmin qoxuları görə bilirik. Sadəcə yəni gəzintiyə çıxanda hansısa bir kafenin yanından yaxud da restoran
mağaranın yanından keçəndə biz həmin o qoxuları hiss edirik və bu qoxular zəhərli effekt daşıyan qoxulardır. Yəni kanserogen tərkibli qoxular ətraf mühitə daxil olur və ətraf mühitə daxil olduqca ətraf mühitdən, havadan birbaşa canlı orqanizmlərə daxil olur. Burada bir çox canlı orqanizmləri biz sadalaya bilərik, amma bizim üçün əsas vacib məqamlardan biri insan orqanizminə zəhərli effekt daşıyan həmin qoxulardır. Biz elə bilirik ki, yəni qoxu ilə orqanizmimizə biz ziyan vermirik, amma o çox yanlış bir fikirdir. Çünki o qoxular da insan orqanizminə mənfi təsir göstərir. Necə ki, səslər hansıları ki biz eşidirik, turbinlərin səsləri və digər zavodların, fabriklərin işlənmə vaxtında gələn səslər insan orqanizminə mənfi təsir göstərir. Burada ekologiyada belə bir, yəni maddə var. İnsan orqanizminə zidd olan qoxular və təsir göstərən səslər cinayət məcəlləsinə və məsuliyyətə cəlb olunan bir maddə var. Ona görə istehlakçı istər zavod işlətsin, istər fabrik, istər kafe işlətsin, yaxud da digər bir obyekt işlətsin, bu etik baxımdan əhaliyə mənfi təsir göstərməməlidir. Ancaq qulluq eləməlidir. Yəni müsbət qulluq eləməlidir. Amma biz baxırıq ki, onun zərəri daha çoxdur. Daha çoxdur və daha yəni bunu da statistika göstərir. Bəli. Keçək növbəti suala. Biz bilirik ki, zavod və fabriklərin yanında hansı ki futbol oynayan uşaqların bəzən topları təmizlənməsi üçün zaman lazım olur və bəzən də topların üzü tozlu brilyant kimi olur. Yəni sualımın əsası bundadır ki, həmin o fabriklərdən çıxan toz ətraf mühitə necə təsir göstərir və bilirik böyük şəxslərə müəyyən qədər təsiri olur. Yaxşı, uşaqlara necə təsir göstərir? Uşaqlara böyüklərdən daha çox təsir göstərir, yoxsa az təsir göstərir? Yəni havanın keyfiyyətinə necə təsir göstərir? Ümumiyyətlə çirklənmələrin təsiri yaş həddi ilə bağlıdır. Biz bilirik ki, insan orqanizmi uşaq doğulandan onun ən həssas yaş dövrü 1 yaşından 10 yaşa qədərdir. Sonradan böyümə və inkişaf dövrü başlayır. Yeniyetmə dövrü başlayır. Yaşlı insanlar 50 yaşından, 60 yaşından sonra daha həssas olurlar. Həm baş verən proseslərə qarşı. Ekologiyada kateqoriyalar var ki, əgər hansısa bir ərazidə çirklənməyə məruz qalan ərazilər varsa və onların həddi daha yüksəkdir, həmin o insanları birinci növbədə uşaqları və yaşlı əhalini həmin ərazidən köçürdürlər. Bir də hamilə qadınları. Çünki o dövrdə insan orqanizmi çox həssas dövrdə olur və ətraf mühitdə baş verən proseslər birbaşa insanlara təsir edir. Hətta çox üzr istəyirəm, mən bildiyimə görə təkcə hamilə qadınları yox, yeni doğulmuş uşağı olan qadınlar üçün süd vermə dövrü var. Bəli. Analara, yəni o çox təsir edir. Hətta əgər ətraf mühitdə radioaktiv çirklənmələr varsa, birbaşa uşaqlara, hamilə qadınlara, süd verən qadınlara onlar daha çox həssas olurlar həmin o proseslərə. Və bu proseslər əlbəttə ki, orqanizmə böyük ziyan vurur və birbaşa xəstəliklərə gətirib çıxardır. Qaldı ki, fabrik və zavodlar, fabriklər, müxtəlif sənaye fabriklər var, digər metallurgiya var və digər zavodlar və fabriklər var ki, hansıların ki, tullantıları fərqlidir. Hansı tullantı olursa olsun, istər sənaye tullantıları olsun, istər digər tullantılar olsun, həm qoxu kimi ətraf mühitə yayılırlar, həm də çirkəb sular kimi torpağa daxil olurlar. Və həmin o çirkəb sular bəzən görürsən kənd təsərrüfatı torpaqlara da gedib çatır və bu da məhsulun çirklənməsinə gətirib çıxardır. Və qarşımıza gəlib çıxan süfrəmizə kimi gəlib çıxırlar. Bəli, bu ona görə mən deyirəm ki, ekologiyada belə bir anlayış yoxdur ki, mən nəyisə eləyim və bunun qarşılığını görməyim. Mən yaxşı düşüncədə olsam, yaxşı düşünsəm, müsbət düşünsəm, müsbət yanaşsam, mən onun qarşılığını mütləq şəkildə görəcəm. Mənfi yanaşma olsa, əgər mən həmin o mənfi yanaşmanı öz üzərimdə görəcəm. Bumerang kimi. Bəli, bumerang kimi. Ümumiyyətlə təbiət bizi ilə bumerang yolu ilə danışır. Yəni
biz nəyi ötürürük? Bəs biz zavodları, fabrikləri işlədəndə biz nəyi görürük? Gözümüzlə görürük hər şeyi və biz bunu qəbul edirik. Biz bilirik ki, bu zavodlar, fabriklər işləməlidir ki, biz inkişaf edək, biz yaşayaq və yaşayış mühitimiz daha müasir olsun. Amma biz nəyi görürük? Biz müasir olduqca öz səhhətimizə ziyan veririk və həmin o fabrikləri, zavodları və digər obyektləri işlədən insanlar birinci növbədə insanları düşünməlidir. Və burada etik normalar böyük əhəmiyyət kəsb edir. Ən böyük əhəmiyyət kəsb edən etik normalar. Mən birinci həmin o məhsulu alınmasını yox, insanların sağlamlığını düşünməliyəm. Çox sağ olun aydın izaha görə. Həmişə olduğu kimi istərdim ki, bu mövzuda da ictimaiyyət qarşısında bir izləyicilərə bir tövsiyə verəsiniz. Buyurun. Çox sağ olun Əli. Əslində mənim tövsiyəm izləyicilərə yox, həmin o zavodları, fabrikləri işlədən insanlara aiddir. Hansısa bir kafeni yaxud da obyektləri işlədən zaman birinci növbədə orada qidanın sağlam olmasını yox, ətraf mühitə verdiyi ziyanı fikirləşməlidirlər. Əgər o ziyan yoxdursa, deməli o birbaşa dövlətə xidmət etməkdir. Çünki dövlətin ən prioritet istiqamətlərindən biri insanların sağlamlığıdır və bütün işlər ekoloqların, tibb işçilərin əsas prioritet istiqamətləri əhalinin sağlam böyüməsidir. Və sağlam böyümə ətraf mühitdən başlayır. Çünki uşaq gözlüyünü açır, ətraf mühiti görür və hava ilə qidalanır, südlə qidalanır. Hansı qida qəbul edirsə, o qida ilə də böyüyür. Və əgər qidada zəhərli maddələr yaxud da hansısa bir toksiki elementlər varsa, o da ətraf mühitdən qidalara daxil olur və uşaq həmin o qidalarla yavaş-yavaş böyüyür. Ümumiyyətlə monitorinq keçirilən zaman bir neçə növ monitorinq aparılır. Əgər bu kənd təsərrüfatı torpaqlardırsa, hava monitorinqi bir yerdə aparılmasıdır. Burada bir məsələyə toxunmaq lazımdır ki, o ərazidə yaşayan insanların sağlamlığın monitorinqi. Və monitorinq çərçivəsində həmin o ərazidə yaşayan insanların faiz hesablamaları ilə neçə faizi eyni xəstəliklərlə üzləşir. Bəli. Və biz o monitorinqi keçirilən zaman başa düşə bilərik ki, o mühitdə, o ətrafda hansı problemlər baş verirsə, insanlar eyni xəstəliklərə məruz qalır. Və bu problemləri də əlbəttə ki, mütləq şəkildə aradan çıxartmaq lazımdır. Və əsasən də ekoloqların, tibb işçilərində əsas məsələlərdən biri də bax bu məsələdir ki, monitorinq zamanı bu problemləri üzə çıxardılmalıdır. Çox sağ olun izaha görə və tövsiyələrə görə. Sonda isə dostlar, demək istərdim ki, zavodlar təkcə məhsul istehsal etmir. Onlar eyni zamanda da tullantı istehsal edir. İnsan sağlamlığı və təbiət gələcəkdə ödəməli olduğumuz ən böyük qiymət də ola bilər. Ona görə əsas sual budur. Biz zavodların zərərli tüstülərinə dözməliyik, yoxsa təmiz havanı qorumaq üçün yeni yollar axtarışına çıxmalıyıq? Elə isə gəlin biz bu axtarışa çıxaq. Hələlik.